Annenin canlarım, mən Karisiyaya gəlmişəm, figuramın, yəni əməliyyatdan sonra bədən figurasının, figurasının kariyestasını, kariyestasını gəlmişəm. Rəhmə xanım da, hə, indi... Yəni, narahat olma, hər şey yaxşı olur. Bəli. Haradasa o bərkimələr varsa, nə varsa... Əslində, mən çoxdan gəlməliyəm. Sadəcə, profesor mənə deyiblər ki, çox ağrılar verəcək, amma gördüyünüz kimi heç bir ağrı yoxdur. Həm də burada yoxdur. Bir şey demə, əməliyyatdan Cenevrədə idi, ona görə. Cenevrədə idi, ona görə. Ha, ona görə. İndi gəlir, ona görə gəldi, Rəna xanım gəlmək. Sağ olun. Yox, narahat olma, heç nə incitməyəcək, ağrıtmayacaq. Ağrısız bütün pillər əriyəcək. Çünki Rəna xanım real hospitalda çalışır, əziz mənim canlarım. Ha, 21 ildir bu işlə məşğulam. Ona görə də bilirsiniz.